Sahil babaya bu durdoya nə olacaq? Bizlərdən nə istəyir, nə verib alıb bilmir bizlərdən. Bəstdir də, bəstdir. Ölkə başsa mən özümü tut deyirəm. Mənə köməklik eləyin. Mən bu günkü günü haqsızlıqlarla üzbəşirəm. Nədir bu? Soyqurumdur bu qazilərə qarşı. Niyə belə eləyirlər? Yenəmişik biz. Kanalımıza müraciət edən Vasif Şirinov bildirir ki, hərbi xidmət zamanı güllə yarası alıb və ağır əməliyyatlar keçirib. Deyir ki, ona 2014-cü ildə 2-ci qrup əlillik təyin edilib. 5 ildən sonrakı yoxlanışda 5-ci qrup olaraq qiymətləndirilib. Vətəndaşın sözlərinə görə 11 aydan sılırsa, onun 3-cü qrup hərbi xidməti əlilliyi 3-cü qrup mülki əlillik olaraq dəyişdirilib. Vasif Şirinov bu qərarın ədalətsiz olduğunu düşünür və ölkə başçısından yardım istəyir. Təfərruatlar video reportajda. Mən hərbidə trammala olunuram. Daxilən azizində qərar var əlimdə. Hərbi xidmətlər zamanı ki, yaralanmışam, ağır güllə yarası almışam qarın və ayağına. Ağır əməliyyatlar keçirmişəm. Lakin bu günküni mən sosial müdafiəsi nazirliyində çox haqsızlıqlardan öz bəzi qalmışam. Həkimin 14-cü dəfə mən hərbi kimi hərbidə 2-ci qrup qazilik verilibdi. Müdafiəsi Azərbaycan müdafiəsi zamanı. Əlimdə çavuzum var bu gün surudda. 2020-ci ildə, 21-ci ildə fevral ayında mənim 5 illik komissiya vaxtım idi. Mənə komissiya çağırdılar, işə saldılar. Təzən ikinci qrup Qarabağ Qazırın ləğvə, üçüncü qrup Qarabağ Qazısin yedirdilər mənə. Ay mənim gözəl xaldım. Fikir verin, absurd bir çirkin əməllərə bax. E, lakin 2026-ya kimdə müddəti var? Üçüncü qrup Qarabağ Azərbaycanın müdafiə zamanı ə e, sağlamlığı itirib diaqnozla e, mənə əlillik təzədən bərpa edildi. 2-ci qrupum yerinə 3-cü qrup. Nücəb. Bunu başa düşdük. Lakin üstündən 11 ay keçəndən sonra bunlar Yatıb Sosial Müdafiə Naziri yatdı yuxusundan nə gördü? Mənim e, pensiya vaxtım çatanda getdim, kartımı saldım. Gördüm ki, mənim kartımda pul yoxdur. Getdim nazirin özünə o, dedim, nəyə görə mənə pul vurulmıq bu ay? E, Orda sistemdə yoxladılar, qeydlər ki, sən şey, Qarabağ Qaziyevlər ləğv elmişik, mülkiəliyə çevirmişik. Səbəb deyəndə, ciyəm əməliyyat olundandan sonra o yaraların məsəsin sağalıbdı. Məni götürüb sinir də mən Qaraqantsk yalanandan sonra məndə sinir xəstəliyi əmələ gəlibdi. Sinirdən də mənim kağızlarım, bütün xəstəlik kağızlarım var. Onlar daşıyıcı xəstəliklərdir, hərbirdən yaranma travmalardır onlar da məndə. Top partlanması nəticəsində məsələn, onlar mənim Budapeşt Nazirin qərarına yazılma etdiyəm. Mənə deyirlər ki, get hərbi e, də yazdır ki, sən elə bil ki, sinirdən də şey eləmsən. İndi məni götür sinirdən. Aforum təliflər, mənim güllə yaramı, yadımı ləğv elib məsələsi, mənim mülkəllik veriblər. Absürt bir şeydir. Xahiş edirəm ölkə başçısından bunu nəzarətə götürsün. Sosial müdafiə nazirində mənə qarşı böyük bir haqsızlıqlar gedir. Mən neyinim? Mən alam nə ilə dolandırım? Necə yaxşıyım? Xəbərdarlıq eləmək. 26-ya kimdə 2 il ki, məni təzədən əlində sənətim sübutum var ki, 26-ya çünki müddətdir. Mən qazi kimi təzədən e, sənəd veriblər. 3-cü qrup, 2-ci əl, qrup əlilliyimin ləğv edilib, 3-cü qrupa keçirdiblər. Başa düşdümmən, bunu başa düşdüm. düşdüm. Absürd bir şey idi. Xahiş edirəm mənə kömək elə. Ölkə başsa mən özümü tuttururam. Mənə köməklik elə. Mən bu günkü günü haqsızlıqlarla üzbəşirəm. Nədir bu? Soyqurumdur bu qazilərə qarşı. Niyə belə eləyirlər? Niyinəmşik biz? Xəstə uşağım, evdə mənim xəstə uşağım var. Allerjial xəstə uşağım var. Dərmanla yaşayıram, özüm dərmanla yaşayıram. Budu mənə bizə qoyulan hörmət. Budu mənə bizə qoyulan dəyər. Və istirində bezdirirsiniz. O hətta çatdınız, mən intiharə getmək istəyirəm. Yığılmışam mən boğazıma. Ölkə başçısına özümü tut deyirəm. Xahiş edirəm İlham Əliyev başkomandan, xahiş edirəm məni kim nəzarətə götürür, məni kimi həll eləyin. Ölən təmamcıy. Ölürəm. Yaşaya bilmirəm mən. Nəyiyim, ölkədən başımı götürüm, çıxım, gedim mən. Mən nə yeməyəm, nə içməliyəm? Sahil babaya bu durdoya nə olacaq? Bizlərdən nə istəyir, nə verib alabilmir bizlərdən. Bəstdir də, bəstdir. Yorulduq bizlər tək. Yorulduq. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi təbəliyində Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinə göndərdiyimiz sorğuya cavab olaraq sözü gedən qurumun İctimai Əlaqələr şöbəsinin müdiri Tural Qurbanov tərəfindən kanalımıza bildirilib. Stat Şirinov Vasif Əkbəroğlu ötən ilin yanvar ayında Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyində əyani müayinə olunub. Müayinə zamanı onun 50-lik təyinatını əsas yaradan xəstəliyinin hərbi səbəblə əlaqəli olduğu təsdiqini tapmayıb. Ona görə də Vasif Şirinova ümumi səbəbdən 5 il müddətinə 3-cü derece ellilik tayin edilib statunun sonu